Birə birdir. Bir zərbə cəhdi Əli keçid vermir. Qarşılı mübarizə, bir zərbə və gol! Çox baxımlı bir qol. Dəqiq bir zərbə. Rüstəmov Yusif gözlətmədən zərbə indirdi. Hesab arasındakı fərqi yenidən 2-yə yüksəldir. Beş-üç. Füzuli komandası 5, Trabzonspor kollektivi 3. Çox qollu bir maç izləyirik. Ötən dəqiqələr ərzində nə az nə çox 8 qol qeydə alınıb qarşılaşmada. Fəğan. Yaxayda top hərəkətliyi qazanmalıdır. Top yuxarı torları sirkələmişdi. Cayın ötürməsi ünvana çatmır. İndi sağ cinahdan Füzuli adına bir zəhd ola bilər. Şəmilov Vəli çata bilmir kapitan topa. Yaxayda top meydanı tərk etmişdi. Tələsir. Trabzonspor komandası yenidən fərqi minimuma indirmək adına.